Çox sağ olun. İlk öncə bütün dinləyicilərimizi salamlayıram. Uca Allah'ın xeyri, bərəkəti, rəhməti üzərləriniz olsun. Amin. Bu gözəl gecədə Ramazan gecəsində Uca Allah Tala kimin nə istəyirsə varsa, istəyənin varsa çatdırsın. Xəstələrimizə şəfa versin, Amin. dünyasını dəyişənlərin qəbrini nurlu eləsin, cənnət bağçası eləsin. Uca Allah Tala bizim bu gözəl vətənimizi qorusun. Dövlətçiliyimizi qorusun. Üç rəngli bayrağımız hər zaman yüksəkliklərdə dalğalanсын. Həqiqətən də əminamanlıq içərisində oruclarımızı tuturuq, dualarımızı edirik. Bu Rəbbimizin ən böyük nemətlərindən birisidir. Uca Allah ta ölkə başçımızı bütün işlərində müvəffəq eləsin, uzun Amin. ömürlər bəxş eləsin, <coughs> qorusun. Həqiqətən də Ramazan gözəldir. Ramazan Rəbbimizə şükürlər olsun bizi Ramazana qovuşdurduğu üçün. Hər gün nə qədər şükr etsəy də yenə də əlbəttə ki azdır. Bu ayda, yəni yaşamaq istəyənlər bu aya qoşmaq arzusu ilə nə qədər insanlar vaidamı arısına yetişə bilmədi. Uca Allah onların yeni cənnət eyləsin. Bu aya çatanda nə qədər həqiqətən də bu ayı da yaşamaq bir sevincdir, Allah təala tərəfindən bir gözəllikdir. Həqiqətən də Rəbbimiz bizlərdən qəbul eləsin bu gözəlliyi. Baxın gözəl bir söz deyək ki, torpaq yağışı sevib özünə çox ürəkdən və istəyərək qəbul etdiyikmi? Hər bir müsəlman Ramazan ayını həsrətlə, sevgi ilə, şövqlə gözləyib onu öz kabul onu özünə qəbul edir. Baxın nə gözəl həqiqətən də. Ramazan ayı değerdir, Dəyərdir, gözəldir. Rəbbimiz dualarımızı kabul eləsin bu güzel Ramazan ayında. Rabbimiz her şeye qadirdir. İnşallah bugün gün Rəbbimizin elə bir gözəl adı, yani o adından dua ki, Peygamberimiz sallallahu aleyhi ve sellem tövsiyə edip, elə bir dua ki, inanırsınız İndiyə qədər dediyimiz dualar qədər möhtəşəm Həmçinin nə qədər insan onu həyatında tətbiq edib, bütün qapıların açarı, hətta o qədər bu haqqda araşdırmalara baxdım ki, olmuş hadisələrə inanın, ümütsüz olan insanlar ki, artıq isteyiminə çata bilməyəcəm, bir ay ərzində isteyinə çatır. Çünki nədir? Allahın ən əzəmətli adı ilə dua, ona görə də biz ilk öncə nəyi anlamalıyıq? Rəbbimiz hər şeyə qadirdir. Baxın, bu Allahın yaratdığı bu 7 səma onun içerisinde olanlar, eğer Rabbimiz onu saklamasa, kim onu saxlaya bilər? Allah'tır Allah'dır o göyleri saxlayan. Ama kıyamet günü ise səmalar Parçalanıp parçalanıb töküləcək. Yedi səma, uçsuz bucaksız sonuna gidip çıxa bilməyən səmalar. İnnə buyurur ki, biz onu genişlendiririk. Her şey onun əzəməti önünde, zərrə belə deyil. Bizə bir bəzi şeyler bize böyük gelebilir. bilər, dünyada hadiseler olsun, nəsə mal mülk olsun, hansı ki her şey esinde bir zerreden ibarettir. Melikül muluk, her şeyin sahibi uca Allah Teala. Subhanellezi rafa'a sema. Hansı ki semaları ucaldıb kaldıran odur. Vel cibel ersaha dağları diken odur. Bütün bunlar hamısı Allah'ın azametini bizlere göstermir mi? Hakikaten deyir ki: "Kulinzuru mâ zâ fi's semâvâti Baxın, göy Baxın görün göylərdə və yerlərdə nələr var. Vamatu'n-aaya. Amma bəzən görürsən ki, yenə də insan bunlara düşünmür, iman gətirmir. Həqiqətən də Allahın əzəmətini insan düşünməlidir. Uca Allah təala Quran-Kərimdə bizləri düşünməyə çağırır. Vas-sama bənaynaha bi-aydin və inna la musi'un. Samaları qüdrətimizlə və biz onu genişləndirəcəyik və dedi uca Quran-Kərimdə Zariya surəsi 47-ci ayədə. Onu gördüydə bir mömin hər zaman düşünməlidir, onun Rəbbi hər şeyə qadirdir. Amma bizlər gör kima as olmuşuq. Ləйсə, ləйсə kimi şey və huval-səmiul-alim. Onun bənzəri bərabəri yoxdur. O hər şeyə qadirdir. Və rəqdü yəsbihü hamdih. Hətta dilrımlar belə onun adı ilə deyr, Allahı zikr edirlər, təsbih edirlər. Bütün kainat, ağaclar, daşlar, sular və inşeyn hər bir şey. Onu gördüydə bəzi ola bilərsən ki, nələrsə bizə böyə yələ bilər, amma əlbəttə ki, Allahın əzəməti önündə heç bir şeydir. Baxın Allah Tala bu yaratdığı səmalara ən tum əşaddu xalqan əmis samā'u banāhā -hə. deyin görüm. Sizmi? Sizin yaradılışınız mı böyüdü, yoxsa yaratdığımdı səmalar? Rafa'a samkaha fa sawāhā, qubbəsini ucaqdı, düzəldib nizama saldı. Subhanallah. Və ğhəşə laylaha və xərcəd duhāhā. -hə. Gecəsini Gecəni gündüzə, gündüzü qaranlığa bürüdü. Allah təzə özü tərifleyir Qurani-Kərimdə. Baxın bunlara, bütün bunlar Allahın əzəmətinə dəlildir elmi. Görün Rəbbimiz nələr yaradı? Xalqa semavati biğeyri amdin tarawnaha. Samaları dirəksiz yaratdı. O alqa fil ardi raasiya. Yerlərə dağlar dikdi. Subhanallah. Bütün bunlar Allah talanın əzəməti, qüdrətini göstərmirmi? Bəzən görürsən ki, bizə bir şey böyük gəlir. Ya ibadətəqūn. Ey kullarım deyr, məndən qorxun. Həm sevin, həm qorxun. Baxın, balaca, gözə görünməz bir şey, bir mikro, bir virus nə qədər insanlar ondan əziyyət çəkdi. İnsanlar bütün dünyada qorxuya düşdü, dualara sarıldı. Hansı ki, gözə görünməz bir şey idi. Baxın, Allah dedi ki, "Val cibəl ersa", bu dağları yaradan Allahdan başqa kim buna qadirdir? Əgər səma diliniz üzərinizə düşsə, kim onu saxlaya bilər? Heç kimsi saxlaya bilməz. Yer öz oxundan çıxsa, nə edə bilərik? Dənizlər üzərimizə yürüsə, kim geri qaytara bilər? Kimdir əzəmətli? Və ma qadaru l-haqq qadri. Həqiqətən Allahı layiqincə qiymətləndirmədilər. Altı özü buyurur bəndələri: "Baxın, Allah falan hər şeye qadirdir." onu görənə deyir onun əzəmətli adı nədir? Əl-Əli Əl-Azim uca və əzəmətli. Yer üzərində gəzən hər bir insan hər yer üzərində gəzirsə, yer üzərində yerdən çıxan bir şeylərdən yeyirsə, o əzəmətli ola bilməz axı. Uca deyil çünki yerdədir. Uca kimdir? Yeddi səmanın üzərində olan uca Allah Taala. İnsan nə qədər də olsa sonunda bu dünya yer üzərində gəzir, Allahın yaratdığı və həmin yer üzərində də dəfn olmur. Həqiqətən əzəmətli kimdir? Uca Allah Taala. Oso wiri Qur'an-ı Kəndi Ali İmran surəsində Qulillâhumme mâlikəl-mülk deki diyir mülkün sahibi Allahım sən bütün mülkün sahibisən. Tu tilmulkə men teşə mülkünü, nəhmətini istədiyinə verir. Və tənzi'ul-mülkə mimmen teşə istədiyindən geri alırsan. Və tuizzu men teşə istədiyini izzətləndirir. Və tuzi'ul men teşə istədiyini zəllədirsən. Biyadkal-xeyr bütün xeyr sənin əlindədir. İnnekə alâ kulli şeyin qadir. Sən hər şeyə qadirsən. Allahdan başqa kimdir buna qadir? geceni gündüzə örtən, gündüzü gecəyə örtən. Allah buyurdu ki, əgər o gündüzlə daimi qalsa di ki qiyamət günə gələr, səkim gecəni gətirər. Gecə daimi qalası olsa, kim sizi gündüzə çıxara bilər? Və tərzuqumun təşabiq ğeyr-i hesab istədiyinə nemətlərini bolbol verirsən. Allahın əzəməti nə də görsənir, nə də təcəddüləyir yaratdığı məxluqlarda. Baxın, Nəmur demişdi ki, mən ilaham İbrahim peyğəmbərlə mübahisə edəndə dedi ki Allah Tala dirildir, öldürür. Bəs sən? Dedi mən də dirildib öldürürəm. Dedi necə? İki nəfəri gətirir, birini öldürür, birini sağ buraxır. Diri belə. İbrahim peyğəmbər gözəl bir cavab verir ona. İnnallaha yati bişşems min el-mən min el-məşriq. Allah Tala deyir, günəş doğan yerdən günəşi çıxartdır. Sən günəşi tam əksiyədən çıxart bacararsansa. Və bu hid. Nöldü? Məyus oldu. Subhanallah. Bütün mulları edən kim uca Allah təala. Baxın Allah da Quran-ı Kərimdə çox gözəl bir əzəmətini bizlərə Əlbəqərə surəsində buyurur. Deyir ki: "Əv-kəlləzi marra ala qaryatin ve hiya xaviyatan ala urushuha." Bir nəfər bir gün tarlasına gedəndə görür ki, hər şey məhfolub, yanıb bitib. Öz-özünə düşünür. Öz uzun qulağı ilə gedir, yanında yemək üçün üzümü və suyu. Ya cüblənir birdən-birə. Qalə enna Allah yuhyi hazihi lillahi ba'de ma muti. Allah bunu necə dirildə bilər ki? Hər şey yanı, öləndən sonra Allah Təala bu möcüzə göstərdi. Fa amata Allahu me'ata 'amin, thumma ba'atha. Deyir Allah Təala onu, o anda əmr gəldi ki, öldü deyə canını aldı, 100 il sonra yenidən diriltdi. Qalə kem lebis. El-Baqara surəsi. Nə qədər qaldın? Deyir gün və ya gün yarım, gündən az. Qalə balə bis fa me'ata 'amin. La biz də sən də 100 il qaldın deyir. Fanzur ila taamikə. Bax deyir yeməyinə, bax deyir suyuna. Läm yetəsən nə dəyişilməyib 100 il. Özü də dəyişilməyib. Amma onun onu bir möcüzə göstərir. Özü ilə nə var idi? Uzun qulağı ilə gəlmişdi. Yəni üzərinə bilib gəlmişdi. Yeməyi, yəni üzümü dəyişilməyib, suyu dəyişilməyib, heç bir şey öz bədəni dəyişilməyib, paltarı dəyişilməyib, amma öz uzun qulağının ancaq sümükləri qalır sümükləri heç bir şey yox el vuranda toz sökülür 100 il qalıb tarlasına gələndə belə bir söz dedi o anda Allah tana əmr gəldi sən və sənin yanında uzunqulağın Allahın qudreti heç bir şey danışmadı ancaq uzunqulağını nəyə görə Allah ona göstərdi bax deyir o deyir sümüklərinə onun adına dikurani kerimdə və darabala mesela və nəsiyə xalqa adəm evladı bax belədir bizə misal çəkir öz yaradılışını uzadıb unudu. Deyil ki bu sümü olan bu sümükləri necə o toz olandan sonra dirildər ki hansı ki sümüyə əl vuranda nədir sümükləri tökülür. Qal yuhihallazi ansha al awwal mar onu ilk yaradan yenidən diriltməyə qadirdir. Əvələ iselzi xalqa's samawati vel ard yüyləri yerləri yaradan qadir deyilmi sizi yeniden yaratmağa? Bəli, özü də cavab verir. Bəli, əlbəttə ki, "Və huvel xallaqul alim", o biləndir, yaradandır. "İnnamə əmruhu izə aradə şey'en", o bir şey istəyəndə, "əni yəqul kun fəyəkun", ancaq deyir ol. İki hərf. Kim iki hərfdən bir şey yarada bilər dünyada? "Kun" nə deməyidi? "Kaf nun", ol demək ərəb dilində. "Kun" Kun ardan yer ol, yer olsun. Səmə ol, səmə olur. Dağlar ol, dağlar olsun. Hər bir şey bir dənə nədir? Dedi ki, atəşə nədir deyə Allah təala İbrahim peyğəmbər atanda: "Kun, bərdən və sələmən." Onun üçün deyir soyuq ol. Həm də ona əziyyət vermə. Altından "Kun" bir evlad, qadın olsun, kişi olsun, insan ağıllı olsun, ağlını itirsin. Bir dənə "Kun" deməyi olur. 2 dənə hərf. 2 hərf. Allahın əmri baxın belədir. Və o, sizi rahimlərdə yaranan, sizə ana bağrında şəkil verən, bəzilərinizi yəni oğlan, bəziləriniz qız, bəzilərinizi isə sonsuz edir. O, hər bir şeye qadirdir. Altına duhadə də "Və anzur iləhimərikə, bax dil uzun qulağına. Və nec ələkə həyətan lin-nəs. Bununla insanlara bir ibret olsun göstərəcəyik. Bax, keyfə numişizuhə. Onu necə yaradıram." Gördü ki, sümüklər to toplandı, hansı ki sümüyə əl vuran da toz olur. Sümüklər yenidən toplandı. Summa naqsu hələhma. Ona sonra deyir: "Ət verəcəm." Yenidən üzərinə ət gəldi. O isə baxır, deyir: "Sümüklər toplanmağa başlayır, üzərinə ət gəlir, hansı ki çürümüşdü. Sonra eş, uzun qulağın dərisi, sonra tükləri çıxır." Deyir ki, bax deyir, "Mən belə qadirəm." Subhanullah. Yəni Allahın nədir güdrəti. Baxın İbrahim əleyhissalam gecənin zülmətində çıxır İbrahim əleyhissalam. Elə bir zülmətə çıxır ki, Allah ona malakutu semavat vəlar göyləri və yerləri bütün məxluqatı göstərir. Altı buyurur Qurani-Kərimdə. O zaman ki, İraqdan çıxanda dedi ki, mən Rəbbimin, yəni iman gətirməyəndə, mən Rəbbimə gedirəm, o mənə doğru yol göstərəcək. Gecənin qaranlığında altı buyurur ki, kəzəlikə nuru İbrahimə malakutu semavat vəlar biz ona səmada və yerdə yaratdığım kainatı göstərdim. Yerin içində olanlar, səmadə olanlar, dağların zikr etməsi, mələklər, səcdə edənlər, dağlar səcdə deyir. O pərdəni qaldırdı. Biz onu görmürük. İbrahim əleyhissalam dəhşətə gəlir. Görün rəbbimiz nələri yaradıb. Kainat səcdə halında Allah zikr eləyir. Və bir anda bir söz deyir İbrahim əleyhissalam. Görəsən Allah təala ölüləri necə dirildir? Bu boyda yaradıb. Altada dedi ki: "Əvəlam təmin iman gətirməmsən?" Dedi: "Ey bəli, ey Rabb, iman gətirmişəm, amma qəlbim rahat olsun." Dedi: "O zaman dedi, istədiyin quşlardan seç 4 dənə. Müxtəlif quşlardan. Onları sonra kəs, onların ətini hamısını bir-birinə qarışdır, tükünü, ətini, sümüyünü, amma quşların 4 dənəsinin başını əlində saxla. Bilirsən, sonra onları istədiyin yerə dağlara hardan keçirsən, ətlərini parçala, payla hər yerə. İbrahim ələmsən bir dağa atır, ora atır, bura atır. Sonra dey otur." quşlarının başları əlində çağır istədiyini. Çağır. İbrahim əslem götürür, hər bir quş olur. Götürür, deyir bu quşun deyir, toplanın. Altında di Qurani Kərimdə deyilir ki, sən onları çağır deyib onlar gələcəklər. Görür ki, hamısı gəldi, öz bədəninə doldu. Digərləri hansı ki, bir ayrı-ayrı quşlar O məhəmhs öz bədəninə yenidən gəldi, əti birləşdi, sümüyü birləşdi, üzərinə tükü gəldi. Dedi: "Max, mən belədir qadirəm." deyir. Subhanullah. Ya'tinaka sa'ya. Onlar qoşa-qoşa gələcəklər. Allah bunu qadirdir, subhanallah. Biz hələ də bəlkə də Allahın o əzəmətini hələ tam anlaya bilməmişik. Ona görə nə deyir? Ta'arruf ilallah firraha, xoş anında Allahı tanıq ki, çətin anında da Allah sənin yanında olsun. İbrahimə səlam olsun. Allah təala nə elədi? Ən əzəmətli möcüzəsini göstərdi. Subhanəllah. Əgər sən Allahı tanısan, bütün kainatı Allah təala sənin tanıdır. Ona görə bizim nədir? Əzəmətlidir. Əzəmətlidir. Hər bir şeyə qadirdir. Ona görə də mömin hər zaman hər zaman qəlbində Allahın əzəmətinə qarşı bir hörmət olmalıdır, düşünməlidir. Allahın bu yaratdıqları, bu kainatı bunlar əbəs yerə yaralmayıb Allah tərəfi bunu yaradı və Quran-ı Kərimdə nə üçün yaratdığını və nə zamanda onların sona çatdığını hamısını buyurub. Biz yetərk Rəbbimizə şükr eləyək, dua eləyək. Onun əzəməti önündə acizliyimizi dərk edək və ona çoxlu dualar eləyək. Allahın əzəməti çox güclütlüdür. Bu əzəməti anlayıb dua edəndə həqiqətən də insana bütün xeyir qapıları açılır. Rəbbimizə şükürlər olsun. Uca Allah'a dualarımız qəbul eləsin. Həqiqətən də Allahın əzəmətini, yəni hər bir möminin qəlbində bu olsa, yəni bunu hiss etsə ki, Allah onun Rəbbidir, hər şeyə qadirdir, ucadır. Rəbbinin qəlbində ona qarşı böyük bir iman var ki, həqiqətən də o hər şeyə qadirdir, inanır. Yəni bu hiss olsa, düşün, onun qəlbində sanki bir cənnət vardır. Heç bir şey ona pis təsir göstərməz. Qəlbində bu hissi yaşayan böyük bir nimətə nail olub. Yəni dualarla, səbirlərlə buna nail ola bilər insan. Bu hissi anlamağı, yəni heç zaman heç bir şeyi buna görə dəyişmək istəməz. Bütün dünyanı versələr belə, çünki dünya fānədir. Bu hiss isə onu cənnə, cənnətə aparacaq. Bu dünyada Allah talanın əzəməti, gücü, qüdrəti altında qorunması altında olacaq. Həqiqətən də Al-Quran-ı Kərimdə düşünməyə çağırır. Hə və xalqullah. Baxın Allahın yaratdıqları budur. Yəni Allah Tala Adəmi yaratdı, göyləri, yerləri yaratdı. Allah bunları yaratmamışdan əvvəl heç bir şey yox idi. Ancaq tək Allah var idi. Binəman, nə siz, nə kimsə, nə Adəm, heç bir şey. Allah Tala sonunda sonra nəyi yaratdı? Kainatı, dağları, ulduzları, səmaları, dənizləri, insanları Ələtə alənsan hīn min əd-dəhr lam yakun şey'an məzkura insana elə bir dövrü olub keçmişdir ki o xatırlanmağa layiq bir şey olmamışdır insan surəsi bəli həqiqətən də belə olmuşdur subhanallah Allah göyləri yerləri yaratdı bütün məxluqatını yaratdı qul ən qul ə innakum la tunkiruna billəzi xalqa l-ardı fi yumin və təcə'aluhu andada zəlikə rabbul aləmin ey peyğəmbərdə Doğrudan mı siz yeri iki günde yaradanı inkar edir ve ona şerikler koşursunuz? O ki alemlerin Rabbidir. Fussilet Suresi 9. ayet. Ona göre de bir insanın kalbinde ne zaman Allah'ın ezemetine karşı saygı, hürmet olarsa, o insan hoşbek insandır. Ve min fawqiha, ve qaddara O yer yüzünde mühkem durmuş dağlar yarattı, onu bərəkətli etti. Allah Təala göyləri, yerləri yaratdı, mələkləri yaratdı, sonra Adəmi yaratdı və onun ruhusunu yaratdı. Hər bir şeyi yaratdı. Xalqa semavatu vel göyləri, yerləri öz əmri ilə yaratdı. Ham sonra bu nə idi? Subhanallah. Yəni onu gördüydə bir insan bunu hiss etməlidir. Nə ilə? Kainata baxmağan, Allahın yaratdığına baxmağan, hətta Allah Təala deyəndə ki, göylərə, yerlərə siz də Allah'a səcdə edin dedilər ki atayna ta, ta'an aw karhan istəyərək yoxsa istəməyərək qalatə atayna ta'in dedi eyib istəyərək bir sənə səcdədirik bunu kim dedi göylər yerlər hər bir şey Allahın yaratdıqları bir mömin nəyə görə bunu düşünməli düşünməli deyil Allahı az ibadət etməli və ya az ibadət edir və ya Allah şük etmir çünki bütün məxluqat Allah'a möhtacdır bütün kainat onu zikr edir bir mömin nə zaman bura düşünəcək Ələm tərə an Allah yescudu lehu men fis sema wa men fil ard və, və şems və qamar və nucum və cibal ey insan məh göylərdə və yerdə olanların bütün canlıların günəşin ayın və ulduzların dağların ağacların və heyvanların insanlardan bir çoxunun yəni möminlərin Allahə səcdə etdiyini görmürsənmi subhanallah hər bir şey qadir olan uca Allah təala kainatı yaratdı hansı ki bu kainat bütün yarattıqları o məxluqatı önündə balaca bir zərrədir, zərrə. Yəni ondan sonra göndərdiyi Voyager adlı aparatla çəkiblər niçə milyon, milyard kilometrlə uzaqdan Yer kürəsi balaca bir nöqtədir. Biz də özümüzü çox böyük görürük. Həqiqətən də o özüm e, bəzən ona baxıram, o YouTube-da var, bütün dillərdə var. 70 neçə il dəsə göndərilən bir aparatdır. Hələ indi günəş sistemindən hələ də çıxa bilmir. Yəni günəş sistemindən kənara çıxa bilmir. Hətta deyirlər ki, günəş sistemindən kənara çıxmaq üçün falan təbəqəni keçmək üçün 300 il vaxt lazımdır, ondan sonra keçmək üçün 30 min il lazımdır. Gönlər qədər genişdir səmalar. Biz də deyirik ki, biz böyük. <laughs> Hansı ki, zərrə belə deyirik. Yəni ona baxsınlar istəyənlər YouTube'da var. Voyager 1, Voyager 2. 74 il, yani 45 il neçə ildir hələ günəş sistemini çıxa bilməyib. Hər il neçə milyon kilometrlər uzaklaşır, Hələ deyir ulduzların arasına dahil olub o galaktik planetləri çekenden sonra yer kürəsi o kadar genişdir ki deyir. Hətta orada gözəl bir söz deyir ki 2022-25-ci artık onun enerjisi bitəcək. O deyir tək qalacaq o deyir. uçsuz bucaqsız göylərdə. Gör Allah nə qədər əzəmətli nələr yaradı. Hansı ki bu bütün səmalar 5 yəni 7 səma, hər il, səma arası neçə yüz illik məsafə, yəni işıq ili Allah təalanın sağ əli ilə bükləcək. Onun əzəmətinə baxın. Yəni bir mömin bunu düşünməlidir. Sənin Rəbbin əzəmətlidir. O hər şeyə qadirdir. Onu gördük bir insan nəyə görə Rəbbinə ibadət etməsin, səjətməsin, ağlamasın, öz acizliyini etiraf etməsin. Çünki Allah təala bizi elə yaradıb ki, biz yeganə məxluq ki, bizə Allah təala ağıl verib, düşüncə verib. Düşün, bütün bu Allahın yaratdıqlarında Allahın əzəməti haqqında nə hər məxluqlar böyüklüyü bilinmir, ancaq təxmin edirlər. Bizim bu Yer kürəmiz deyirlər ki, günəşin içərisində nə qədər neçə min dənə Yer kürəsi hələ Dünyaçı çevrsə girsə bir nöqtə deyil. Hələ bizə ən yaxın olan planet günəşdir. Hansı ki o biraz yaxınlaşsa insan yanar. 1 sm yaxınlaşsa. Allah deyir ki ona yaratdım ki o öz necə təyin olunan yerin təyin olunan yerdə öz dövrəsində üzür. 1 sm yaxınlaşsa məhf ola heç bir şey. Subhanallah. Yəni insan necə bunları düşünməsin? Və <laughs> məqdurul haqqı qədri onu gedir. Həqiqətən hey də Allah Taala onu layiqincə bu zəyif miskin insan layiqincə qiymətləndirmədi. Vel arru cəmiən qabdatu yawma qiyamə, yer <laughs> kürəsi onun əvcunun içində olacaq və semavatu matviyatun bi yamine, səmalar isə sağ əli ilə bükəcək. Allahın qüdrətinə baxın. Zümər surəsi 67-ci ayə. Nəyə görə bunu Onun günləri səhərlərdən birisi, əgər insanlar həqiqətən də Allahın qüdrətini anlamış olsaydılar, heç zaman Rəbbinə as olmazdılar. Heç zaman deyə Rəbbinə as olmazdılar. Subhanullah. Allahın əzəmətindən əlbəttə ki, yenə danışarıq, çox ə, böyük bir mövzudur. Həqiqətən də insan bəzən bunu mütləq yada salmalıdır. Necə ki peyğəmbərimiz sallalləm Ayə enəndə Allahın əzəmətlər, əzəmətindən danışanda Rəbbimiz özünün əzəmətindən, göyləri, yerləri deyir, bax deyir göylərə, yerlərə. Peyğəmbərim s.ə.m. namaza durar və ağlayardı. <laughs> Çünki o ən gözəl idi. Bu Allahın əzəmətini düşünən, Allah'a yaxın olan, qəlbi Allah'a bağlı olan, düşünün. Allahın yaratdığı bir məxluq Cəbrayil əleyhissalam peyğəmbərim s.ə.m. onu bir dəfə öz sifətində görür, deyir 600 qanadını açmışdı, bütün üfüqi bürümüşdü. Cebrail alayhissalam mələkdir. Allah təala o keçmiş zamanlarda bəla göndərəndə 7 dənə də böyük şəhərədir ancaq qanadının ucuyla vurmaqla o 7 dənə şəhərdir alt üstə yer çevriləndidir, hamısı deyir. Alt üstə çevriləndidir. Qanadının ucuyla vurur. Hələ bu yəri Allahın yaratdığı bir mələk. Düşün Allahın əzəməti nədir. Yəni yer kürəsi nöqtə belə deyil. Subhanallah. Bizlər isə bəzən neyinidir? Qururlanırıq. Subhanallah. Ona görə Allahın o əzəmətli adını istədim qeyd eləyim ki, insan bilsin kimə dua edir. Yəni bunu canlandırsın, öz zehnini düşünsün ki, bütün kainata baxsın. Ona görə də Allahın gözəl bir əzəmətli adını istədim dinləyicilərimizlə bölüşüm ki, bu Ramazanın bu gözəl günlərində çox xaldağ bunu dualarımızı həm dualarımız qəbul olması üçün, həm dünya, həm axirət, həm qəlbimizə bir Rahatlıq, mutluluk gəlsin. Buyuru Peyğəmbərim s.a.s. baxın, insan həqiqətən Allahın əzəmətini dərk edib dua edəndə duaları qəbul olur. Yəni qəlbən dua edir. Buyuru Peyğəmbərim s.a.s. eləm əzəmətli bir dua, amma bu duanın mənasını gəlin anlayaq, anlayandan sonra dua edək. Nə dey Peyğəmbərim s.a.s. eləm: "Əliz du" Ya Za Yəzə biza'l celal ve ikram. Hər zaman də dua edəndə Ya Zel Celal ve İkram adı ilə dua edin. Hətta digəyin nəyin ki dua edin, bu duada da ısrar olun, çox-çox istəyin, yalvarın, dilinizdən düşürməyin. Bu duanın yəni bərəkətinə, Və yəni bu dua kimlər nədir olurlar? Allah ona bütün qapıları açır. Peyğəmbərimizin dediği o tövsiyəni yerinə yetirənlər. Yəni ısrarla Yəni hər bir dua edəndə demək ki Yəzəl Cəlal və İkram və yaxdakı evində oturursan demək ki Yəzəl Cəlal və İkram gündə 1000 dəfə demək ki Yəzəl Cəlal və İkram. Nə deməyidi? Yəzəl Cəlal, yəni əzəmət sahibi. Əzəmətli bir iki ad. İkram nə deməyidi? Allahın əkramıdır. Yəni səxavətli, nemətlərini bolbol verən. Baxın desən Allahın, -əzəmə. əzəməti, Allahın əzəmətinə ona yalvarırsan. Nu'tul əzəmə, əzəməti Yəzəl Cəlal. Allahın əzəmətinə dəralət əzəmətli bir ad. Həmçinin bol geniş böyük səhabə sahibi, nemətini verəndə bol-bol verən qul mənasını anlayaraq düşünərək dua edərsə, heç bir qapı bağlı qalmaz önündə. İsrarla çox-çox edərsə, həmçinin dualarında Allah yönələrək ki, həqiqətən mənim Rəbbim hər şeyə qadirdir, ancaq duaları qəbul edən odur, ondan başqa heç kimsə mənim dualarıma cavab verə bilməz. Zul-Cəlali vəl-İkram, əzəməti hər şeydən uca böyük Hiç kim onunla yarışabilmez, ona tay olabilmez. Onun ucalığı büyüklü önünde acizliğini etiraf eyle. Ya ezel celal ve ikram. Yani ey Rabbim senden ezemetli yoktur. Senden daha sehavetli yoktur. O kadar devam et ki kalbinde uca Allah'ın ezemetini hissedesen, gözlerin yaşarsın. Sonra dene ki ey Rabbim bana ikram eyle. İstediğin o zaman iste. Dene ya ezel celal ve ikram. Ey Cəlal, Əzəmət sahibi, ey Bon Sahavə sahibə, əkrimni, yəni mənə ver nemətlərini. Əlizzu çoxaldın. Elə bir əzəmətli adlardandır ki, kim bu adla dua edərsə, duası qəbul olar. Buca Allahğa qarşı gözəl zəndə olub, onun əzəmətini düşünüb, hər şeyə qadir olduğunu bilib, bu əzəmətli iki adla dua et. İstəfəğizun rabbakum fəstecabələkum. Siz Rəbbinizdən yalvardığınız zaman o sizin dualarınıza cavab verdi. Baxın insanlar ki həyatında bunu tətbiq ediblər. Heç o qədər elmim yox, savadım yox. Amma ibadətimi edənəm, amma bu adla tətbiq etdim. Həqiqətən də baxın. Qadınlardan birisi danışır ki, 9 ildir evladım olmurdu. Getmədiyim həkim qalmadı, istifadə etmədiyim dərmanlar qalmadı. Bütün vasitələrdən istifadə etdim, axırda həkimlər də çaresiz qaldı. Dedilər ki, bunun müalicəsi artıq nədir, yoxdur. Subhan Ədəbi gün Peyğəmbərimə sallalləhu əleyhi və səlləm bu hədisi eşitdim. Davamtu alayha şəhran kamilə bir ay dirimdən düşülmədim. Yəzəl cəlal və ikram. Niyyətim nədir evlad? Bir ay sonra deyir, elhamdullah deyir, həkimə getdi, yoxlandıq deyir, artıq hamiləyəm deyir cənab. Yə biri danışır, 21 il övladım olmamışdı. Deyir, aylarla, yəni bir aydan çox davam etdim. Özü deyir. O zaman eşləndə ki Hayat yoldaşıma müjdeni verende ki, göz yaşlarımı saxlaya Başka birisi deyir ki, 5 yıl deyir, yani evlat olmadı. Hekimler dedi ki, sizde heç bir problem yoktu tibbi cehetten. Derslerin birisinde bu kelimeni eşittim, bir ay dayanmadım. Özüm ve hayat yoldaşım deyir. Secdemde ettim, gece namazında ettim, dualarımda ettim. Yezel celali sen bize evlat ver. Bir ay sonra deyir, müjde deyə gəldi deyir. Heç bir ay keçmədi deyir Subhanallahu. Başqa birisi deyir ki, bir qadın danışır ki, evliyim, evliliyim gecikirdi. Nə olacaq, nə olmayacaq, sıxılırdım, darıxırdım, yaşım da ötür, sonra deyir bu zikre sarıldım. Bir ay dayanmadım. Bir ayın sonunda deyir, elə bir yerdən elçi gəldi, evləndim ki, indi deyir, ərimə hər hər kəsi həsəd aparan insandır deyir. Subhanallahu. Başqa biz deyir ki, Ramazan ayında Allah'a güvənər, yəqinliklə 1 ay dayanmadan Ya Zel Jalal wal Ikram duasını etdim. Ramazanın son günü sabah bayramdır deyəndə həkimə getdik, həkimdən mücizənə aldıq. Subhanallah. Bax bunu özləri özüm araşdırdım. Yəni əzəmətli bir nədir müalicə, çıxış yolu kim istəyirsə isə, yəni evlad istəyir, sıxıntısı var, bu bu duada ictihad etsin. Yəni çalışsın. Baxın birisi lap dəhşət olub özüm dinlədim. Deyir ki, 18 il övladım olmurdu. Yani düşünün 20 gün buna ne inedim? Devam ettim diyor. Allah tarafından ne inedim? Müjde verdi. Ama duanda ne de? ile et. Yergin ki, Rabbin her şeye kadirdir. Bir özü danışır, müsəlman doktor danışır. Yani bu sahədə işleyen həkimdir. Deyir ki, özüm müalicə edirəm insanları, dermanı verirəm. Ama elələri gəldi ki, bu mümkünsüzdür. Tibbi cehden. Deyirəm sizə gözəl bir dərman verəcəm bu gün. Sevinirlər. Deyirəm gedin Yezel Celal və İkram. Sizin ancaq çaranız tibbdə yoxdur. Mm. Tibbdə olsa mən deyirəm bunu edin. Gedin Yezel Celal və İkram. Deyir ki, inanın deyib bir ay keçmiş zəng eləyir. Ya doktor Müjde, mm. ya doktor Müjde. Subhanallah. Baxın birisi danışır, deyir ki, bunu özü həyatında danışır. Deyir ki, getmədiyim həkim qalmadı. Ən son dedilər ki, Ərəb Ərəb ölkələrində falan Ə, xəstəxanada Amerikadan mütəxəssis gəlib. Böyük bir mütəxəssis gəlib. Hətta getdim onun yanına, bütün təhlilləri verdi, həyat yoldaşım özüm həkim dedi ki, baxın, mən dedi 70 minindən çox xəstəyə baxmışam. Hı -hı. Sən oraya, biraz biraz sərtidir deyir. Yəni o baxmada müsəlmanlara olan müəmmələ başqadır. Dedi ki, sən heç vaxt övlad üzü görməyəcəksən. Çıxdı xəstəxanadan, özü danışır. Çox üzülmüşdüm deyir. Əlbəttə ki, evlad Dünya nemətidir, kim istəməz? Yəni evladı olsun, Allah təala istədinə oğlan verir, istədinə qız verir, istədiyini sonsuz edir. Allahın əlindədir. Amma bütün kainatın sahibi kim? Uca Allah təala. İstədiyinə verir, istədinə belə verir. Subhanəlləh. Yəni Şura surəsinin altında buyurur o cüzü 48 50-ci ayədə. Hı -hı. Və sonra də xəstəxanadan çıxdım, getdim, əsl namazın vaxtı idi. Məscidə girir, üzüntülü halda məscidin imamı görür. Yaxınlaşır, buna deyir ki, hiss edirəm ki, deyir, vəziyyətin pis. Nə olur? Deyil yox mənim dərdim böyüdük. Bəlkə problemi var, kömək eləyək. Deyil, qardaş, mənim problemi mümkün deyil. Deyil, subhanallah. Bir deyə sənin problemi nədir? Deyil, yaşım da keçir, illər keçir, hətta deyil, evladım olmur. Hətta deyir ki, sünü mayalanma da olmur. Yəni sünü mayalanma, yəni öz ərindən götürüb. Yəni bunlara heçcür baş vermir. İmam deyib ona ki, deyib subhanallah. Sən Rəbbinin həkimidir, yoxsa Allah? Deyib, əlbəttə ki, Allah. O zaman deyir, sən nəyə görə deyir? Allahdan ümidini üzürsən? Peki ki, tipde tibdə yoxdur bunun çarəsi. Tibdə yoktu çarəsi, ola bilər. Amma Rabbul Aləmin hər şeyə qadirdir. Bir şeyi əmr de iki dənə kelime. kun feyakun, kun, nun, ol demək, kun sözü. Altı ne Quran kəm? Kun feyakun ol deyir, olur. Ve sonra her şeye qadirdir, Allahın kudreti mütləqdir. Ve Və bir verek çıxardı cibindən, deyir, bu adlara bak. istisen zəng Bunlar da senin kimi deyil, məyus olup gələnlər idi, eyni tövsiyəni vermişəm, götür nömrələrini istəyirsən zəng dedi bir ay keçmədi Allah tələ bunlara evlad qismət edib. Tətbiq eləyin, inanaraq dedim ki də de, yaxşıdır. Edəcəm. Yəqinliklə inanaraq, güvənərək Allah da hər şeyə qadirdir. Subhan günde də 1000 dəfə deyir bu zikri də dilimdən də düşürmürdüm. Ya Zelzalel və İkram. Deyir inanın deyir bir ay keçmədi deyir. Hansı ki evlad üzü görməyəcəksən demişdi. Həmen yerə getdim yoxladılar, dedi ki, həyat yoldaşın hamilədir. Cəngilədim, həmen imamadı ağladım deyir. Sevincindən dey ağladım deyir subhanallahu. Yəni əzəmətli bir nədir duadır. Yəzə. Heç təkçə evlilik üçün de, hər bir şey üçün inanaraq, yəqinliklə Yəzəl Cəlal və İkram. Bunu tövsiyə edən kim? Peyğəmbərimiz sallallahu alayhi və səlləm. Ruzi sıxıntısı, ailə sıxıntısı, problemin hər bir insanın müxtəlif sıxıntıları var. Və həm zikirdir, həm duadır. Çünki Resulullah buyurur ki, Əlizzu. Yəni Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, "Və ma yantiqu anil həva, in huwa illə vahyuhu." Onun danışdığı boşboş -boş söz deyil. Necm surəsi, onun danışdığı ancaq vəhidir. Altında buyurur. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm özündən deyir, bunu yox, bu Allahın vəhid ona ki, insanlar bu 2 əzəmətli adla çağırsınlar. Allahın əzəməti, Yəzəl-Cəlali və l-İkramı. Çünki sənin Rəbbin hər şeyə nədir? Qadirdir, bil bunu. Wa ma tasqutu min waraqatin illa ya'lamuha. Ağacdan düşən elə bir yarpaq yoxdur ki, onu bilməsin o. Çünki yaradan o, hər şeyin sahibi o, Subhanallah. Onun ki, Rəbbinə nədir? Güvən. Wa inta'uddu ni'matallahi la tu'suha. Allah nemətləri saymağa qalsanız, sayib qurtara bilməsilər. Amə yəzəl cəlal və ikram. İnanın, əzəmətli bir nədir duadır. Amma insan bunun əsas burada fayda nədir? Davamiyyət. Allahın əzəmətini, qüdrətini unutma, gözəl zəndə ol və davamlı ol. Gündə nə qədər deməsən, nə qədər çox desən, o qədər xeyirdir. Mə israrla. Minlərlə israrla yəzəl cəlal və ikram falan işimi ver. Yəni özün deyəsən, hər kəsin bir sıxıntısı var. Allah görəndə ki, bir qulu bu adı ilə, əzəməti ilə kerem sahibi adıyla yalvaranda Allah'a ne Bütün kapıları, bütün kapıları Allah'a açır. Bakın kısa bir hadisene diyeyim? olmuş bir hadisede. Şey, bir insan keçmiş zamanlarda atası pis insan olur. defne gedəndə belə tək aparır. Heç kimsə iştirak etmir keçmiş zamanlarda. Onu bir çoban görür qəbirsanlığın yanında. Gelir ona yardım ediyor ona. Gör, utanır, təkdi, əziyyət çekir. Yəni keçmiş zamanda biraz şey baxırdılar ki, pis insan hiç kimse gəlmirdi. Hmm. Subhanallah. Və həmin insan dəfn edir, tez çıxıb gedir. Yuxuda görür ki, Allah Allahına atasını bağışlayıb, gözəl bir yuxu görür. Gəlir həmin çobanı tapır. Deyir ki, sən nə dua etdin deyir mənə demə. Deyir bu Allahla mənim aramızda olan bir şey. Deyir yoxdur, Allah and içmişəm ki, demə. Deyir nə olur? Deyir atam deyir pis insan olub. Amma deyir yuxuda gördüm ki, deyir, gülər üzdür. Allah onu bağışlayıb. Sən nə dua etdin? Çox isradan sonra deyir. Deyir ki, deyir, mən belə dedim duada. Deyim ey Allahım Mən də qonaq pərvəram. Kərim sözü nə demək idi? Yəni səxavətli. İnsanda da var bu sifət, insanda naqisdir. Mənim yanıma kim gələndə mən ona yardım edirəm, səxavətim. Amma sən deyir, "Əkramul Əkramin, səxavətlərin səxavatlısən. Bu da sənin qonağındır. Necə istəsəsə müəamilələ. Bax buna görə deyir. <laughs> Əkramul Əkramin. Bu adda da hansı alanın adı var? Yəzəlcələli var ikram, əkramadır. Yəni ən səxavətlisənsə. Yəni sevərək, istəyərək, inanaraq dua elə İki kelime, kun feyakun. ol. Allah'tan ol dese bir şeye, hiç kimse ona mani olabilmez. Rabbimiz her şeye kadirdir, güdüretlidir. kuran kendi onun kudreti barasında ayetleri oku, semaları yaratması, kainatı yaratması. O zaman düşün ki, sen kime dua edersen? Ya Zelcelal ve İkram, çoğaltma lazım bu duanı. Bütün Ramazan boyu. Gecə qalxanda duaların başında, əvvəlində, ortasında hər zaman dilindən düşülməyə, yə zəncərləli var ikram ver. İstəyirəm onu səndən. Rəbbimizə şükürlər olsun. Uca Allah atara dualarımızı qəbul eləsin, sıxıntılarımız aradan qaldırsın. Amin. Ramazan ayını xalqımız üçün xeyirli, bərəkətli eləsin. Gözəl eləsin. Uca Allah atara dünyasını dəyişənlərin yerini cənnət eləsin. Həqiqətən də Rəbbimizin gözəl adından danışdıq. Baxın o Allah həqiqətən də ye əz-zəlal vəl-ikrâm. Ey əzamat, bəs bu səxavət sahibi, yəni o deməydi onun mənası. Onunla dua edərkən həqiqətən birinci insan duasının qəbul olmaq istəyisə, Allah haqqında yaxşı zənd ol. Nə deməydi yaxşı zən? Yəni həqiqətən sənin Rəbbin hər şeyə qadirdir. Bil ki, dünya məlumuna görə uca Allah'a qarşı pisləninə qapılmaq bu insanın acı halıdır. Ona görə də nədir? İnsan gözəl zəndə olmalıdı ki, mənim Rəbbim hər şeyə qadirdir. O duaları qəbul etməyə qadirdir. Məni problemlərdən xilas etməyə qadirdir, istədiyimi verməyə qadirdir. Ona görə heç vaxt ümütsüzlüyə düşmə. Buyuru Peyğəmbərimiz sallallam dua edərkən dualarınızı qəbul edəcəyinə yəqin olduğunuz halda edin. İnsan Rəbbinə dua etdiyi zaman onun duasına cavab verəcəyinə, tövbə etdiyi zaman tövbəsini qəbul edəcəyinə Bağışlama dilədik zaman bağışlayacağına və yaxşı əməl etdiyi zaman savab verəcəyinə səmimi qəbldən iman etməlidir. Ona görə də qəlbini ayıq tut. Bəndə dua edərkən qalbi ayıq olmalı, nə dediyini anlamalı və dua edilənin böyüklüyünü dərk etməlidir. Çünki bəzən insan əzbərlədiyi yaxud bir dəfə təkrarladığı duanı adət halına çevirərək dillə deyir, lakin qəlbi qəlbi də başqa yerdə olur. ne için ve kime dua ettiğine mehel koymur. Böyle etmek duanın neyini zayıfladır. On günü de buyurup Peygamberimiz olsam bilin ki Allah Teala ayık olmayan dinini ve ne dediğini bilmeyen kalpten gelen edilen duanı kabul etmez. Onun gün dua ederken sen mi kabden ve davatul muttar ne demeydi davatul muttar yani aciz sana muhtacım ancak sen sen dualarımı kabul etmeye kadir olan. Bak belə gel ben isteyinle dua etmeli. Onu görmedi. Rabbimiz her şeye kadirdir. Ve meyus olma. Ya azal celali vel ikram dua ile Ve bil ki Allah senin Rabbin her şeye kadirdir. O istese bir şey ol diyende derhal olur. Hiç kimse ona mani de olabilmez. Onun gücü güdreti karşısında herkes hər bir şey, hətta kainat, hətta yer kürəsi belə nöqtə belə deyil qaldı ki bizim dualarımız. Və həmçinin bax gözəl bir söz var deyir ki, ey Rəbbini ası olan ümidini üzmə. Ey Allah ası olan biz hamımız beləyi, yəni günah edənik. Pis əməllərinə görə Allahın rəhmətindən ümidini üzmə. Bu günlərdə sənin kimi neçələrini uca Allah cəhənnəm atəşindən azad edir. Həqiqətən də nədir? Belədir. Məəmin, heç vaxt ümidini üzməli deyil. Əksinə, Rəbbinə dua etməli, ona yalvarmalıdır. Sənin Rəbbin hər şeyə qadirdir. Uca Allah təala bəzən qulunu imtihana çəkər. Uca Allah nemətlər və bəlalar, həmçinin firavanlıq və çətinliklərlə insanı sınayar. Bu halda, bu halda vacib olan budur ki, nemətə şükr etmək və haqqını ödəməklə qarşılayasan. Sıxıntı isə Allahın senin işini asanlaşdıraraq, səbir edərək və savabını Allahdan umaraq qarşılamğındır. Mömin baxın, belə olmalıdır və mömin bunu fikirləşməlidir. Baxın, gözəl bir söz. Deyək ki, uca Allahın bəndəsinə verdiyi ən gözəl nemət sadəcə xoşbəxtlik deyil, xoşbəxtlik müvəqqəti hissdir. Uca Allahın bəndəsinə verdiyi ən uca, dəyərli və bənzəri olmayan nemət rızadır. Yəni Allahın ondan razı qalması, onun da Allahdan razı qalması. Uca Allah elçilərinə belə deyib: "Rəbbim sənə bəxş edəcək və sən xoşbəxt olacaqsan. Rəbbimiz hər şeyə qadirdir." Ona görə nədir? "Rəbbim sənə bəxş edəcək və sən ondan razı qalacaqsan." Duayla Rəbbinə yalvar ona. O hər şeyə qadird. O duaları qəbul edəndə bir dəfəlik duaları qəbul edər. Heç bir şey ona əlbəttə ki, mane ola bilməz və ümidini üzmə. İnsan ümidin üzükdə qəm küssə içərisində boğular, ümütsüzlüyə qapınar, geniş və rahat dünya dar və sıxıntılı gələr. Ona görə də mömin hər zaman ümidli olmalıdır. Ümütsüzlüyə nə zaman insan düşür? Bəzi məsələlərdə ki, artıq Allah təala məni qəbul etməz, duamı qəbul etməz, Allah mənim tövbəmi qəbul etməz, namazımı qəbul etməz. Xeyr, əksinə. Əslində ümütsüzlük insanın gözünü gözəllikləri görməkdən məhrum edir. Kalbi yakışık zannetmekten ve ümidlenmekten mahrum edilir. Ümitsizlik hayatın her bir sahesinde olabilir. Lakin dinimiz bize ne deyir? Ümitsiz olma, Rabbine güven. Birinci, düşün ki en çok ümitsiz kim olur? Allah beni bağışlamaz. Hayır. Günahkar insan tövbe tövbetmekten tövbe ümidini üzme. Ümitsizliğin en tehlikeli nevi de budur. Çünki bu hal insanın nəfsini Allahdan uzaqlaşdırır və nəfsini günah bataqlığına da saxlayır. Tövbəsinin qəbul olunacağından ümidini üzən kimsə özünü hələk olduğunu və tövbə ilə xilas olmayacağını güman edir. Bu isə onu qəm-qüssəyə boğur və ümüdsüz edir. Bu hal isə onun günahında davamlı olmasına səbəb olur. Onun gördə nə deyir? Allah buyurur: "Ey peyğəmbər, de nə məlim qullarıma. Ey mənim Günah törətməklə özlərinə zülm etməkdə həddini aşmış bəndələrim, Allahın rəhmətindən ümidsiz olmayın. Allah tövbə etdikdə bütün günahları bağışlayar. Həqiqətən o bağışlayan və rəhimlidir. Allahsına nədir hər şeyə qadirdir. Yəni bunlara diqqət edilməsi e, gərəkən nədir məsələlərdən birisidir. Yəni uca Allahlara insanlar çoxu nəyinir. Bununla ümidini kəsir və ya da görsən ki e, sıxılır, daralır. Ən çox da nədir? Allahın mərhəmətindən ümidini kəsmək. Yəni insanlarda bu da baş verir. Birinci odur ki, Allah məni bağışlamaz, onsuz da mən bağışlanmaram. Elə yəni, şeytanın istədiyi də odur ki, sən bunu düşünəsən və uzaqlaşasan. Hansı ki, uca Allah təala mömin bəndəsinin tövbəsindən sevinir, sevinir ki, o doğru yola gəldi. İkinci nədir? Allahın mərhəmətinə ümid düzmək. Bu nöömüssüzlük də insanlar arasında çox yayılmışdır. Həyatda bunun müxtəlif növlərini görmək olar. Bəzi insanlar ruhuna görə ümütsüzdür. Bəziləri Rəbbə haqqında pis düşünür, digər özü haqqında pis fikirdədir. Bir başqası Allahın ona edəcəyi köməkdən ümütsüzdür. Kimisi isə xəstəliyinin sağalanacağından ümidini kəsmişdir. Bütün bu nöömüssüzlük dinimizdə haram edilir. Uca Allah nədir? Mərhəmətim hər şeyi əhatə etmişdir. Ərəf surəsi 156-cı aya. Ona görə də uca Allahın bəndələrinə Allahın rəhmətindən ümidini yüzməyi haram etmişdir. Allahın mərhəmətindən ümidini, ümidinizi, ümüdünüzü kəsməyin. Allahın mərhəmətindən yalnız kafirlər ümidini kəsər. Allah buyurur. 3-cü qismdə vardır ki, bax bu da bizim mövzumuzla əlaqəlidir. Ya əzəl cəlal və ikram Duasının qəbul olunacağından ümidini üzmək. Və buna görə də dualar qəbul olunmur. Heç nəyə görə deyib Peyğəmbərimiz sallalləhu əleyhi və səlləm yazəl cəlal və ikram, ey əzəmət sahibi, ey səxavətli bol olan insan bunu çox deyəndə qəlbində ümid yücərlər. Qalbində rahatlıq çökür. Ondan sonra dua edəndə Allah onun dualarını qəbul edər. Bəzi insanlar duada bədminliyə qapanırlar oduanı inkar etsə də onun qəbul olunmasında tələsir. Buna görə də ümüdsüzlüyə düşür. Çünki o Allah haqqında dərin elmə sahib deyil. Uca Allah biləndir və hikmə sahibidir. O bütün işləri elin və hikməti ilə idarə edər. Bəzən bəndəyə rəhmət olur, bəzən isə onu imanına görə sınayaq yaxud maneə olduğu üçün onun duasının qəbuluna qabula keç keçməsi gecikir. Duanın qəbul olmasında maneələrin biri nədir? Əlbəttə ki duanı tərk etməsi, ümüdsüzlüyə qapılması və üstəlik deməsi ki, artıq Allah mənimədir, qəbul etmir, Allah məni sevmir. Bunlar hamısı şeytanın ən böyüyünədir, tələsidir. Peyğəmbəriməsə salıxan belə demir, əksinə deyir ki, siz dua, deyir ki, siz dua etdim, duam qəbul olunmur deyərək tərəsməsəniz, duanız qəbul olunar. Nədir eyy Allah razı tərəsməyə dua etdim, dua etdim, qəbul olunmadı və duanı tərk edir. Yəni bu nədir? Haramdır. Ona görə də Ya Zelcelali vəl İkram duasına sarılaq və bu dualarımızı çoxaldaq, üzülməyək. Əzəmətli bir dua, Allah təalanın ən əzəmətli adlarından birisi, elə bir əzəmətli ad ki, kim dua etsə, duası qəbul olar. Amma nədir məsələ burada? İsrar. İscar, israr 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 çox davamlı gündə minrlə denək ki ye azzal celal və ikram. Baxın dünən bir duanı mən xatırlamışdım. Peyğəmbərimə salatun müstəcəb duaları. Bu onun da içində var. Mm hə. -hmm. Peyğəmbərimiz nə deyirdi? Allahıma in esələke bi annə ləkel hamd. Allahım səndən istəyirəm, həm sənədir və ya sən yəni həmdin təkcə məxsusiyyət namı səndən istəyirəm. Lə iləhə illə ənt. Səndən başqa İbadətli hak məbud yoxdur. Vahdakə la şərikə lak. Sən tək sən şərikin yoxdur. Məndən, məndən nə deməyidi? Nəmlərini bol verən, bədiyü semavat və yerləri göyləri yoxdan yaradan, sonra nə deyərdi? Ya Zelal Celal Valikram bu duanı onun içərinə qatardı. Ya Zelal Celal Valikram, ey səhabət sahibi, ey əzəmətli, Ya Hayyü Qayyum bunu dunadan dedi. İnni esəlukəl cennətə Allah bizim kimi inanlar, mən səndən cənnəti istəyirəm və cəhənnəm atəşindən sənə sığınıram. Va peyğəmbərlərimiz belə deyər. Ona görə də bu əzəmətli adı, yəni üzülmədən, yorulmadan çox-çox nədir etmək lazımdır ki, Allah da dualarımızı qəbul edəcək və edəndir o vəd edib. Biz onun verdiğine inanmak sadık olak sadece. Ramazanınız bereketli olsun. Amin. Ben de çok maraqlıdır. Eğer bir müsəlman her ziyaretten bir defa gidipse, tekrar tekrar gitmesine ne dərəcədə ehtiyac ihtiyaç var. Eğer onun ziyarete ayırdığı pulla həqiqətən də kohum egrbasındaki kimlerse aclıqdan qurtula bilərsə. Əlbəttə ki, birinci bir dəfə getmək vacibdir, amma başqa vaxtlar getmək müstəhəbdir, vacib deyil. Amma bir insan gedirsə, Hı -hı. Ə, özü bilər. Yəni amma ki, o bir insan əlbəttə qəvo məqrabasında kasiblər varsa, Hı -hı. o qəvo məqrabasında kasiblərə yardım etməlidir. Hı -hı. Amma bir şey də qeyd elədim ki, bu hər belə söhbətlər çıxır ortaya, məsələn, görsən həcc vaxtı gələndə bu qədər pulu sərf edirlər, ondansa kasiblərə. Amma heç kimsə demir ki, məsəl üçün ki, hər yay tətilə gələndə insanlar gedirlər, dincəlirlər, pul sərf edirlər. O heç kimsənin yadına düşmür, amma həcc ibadəti gələndə nədənsə yada düşür. Aha, burada bir həqiqət o var ki, dinləyicimizin dediğinde eğer o insan, əlbəttə, qohum əqrabasında kasıb varsa, onlara yardım etməlidir. Yani, onlara yardım edenden sonra yine de həccə gedmək istəyirsə, əlbəttə gedə bilər. Sualım budur ki, mən Ramazanın ilk günü oruç tuttum sonra devam edebilmedim. bilmədim. Bu günahdır mı? Do devam etmelisiniz. Elbette Ramazan ayı bir iki gün değil. Ramazan ayı <laughs> bir aydır. Allah bütün orucuları kabul etsin. 11. sınıfta okuyor. Sabırsızlıkla deri gözlerim sizin verilişinizi. Üniversite hazırlayışıram. E, bu yıl ahir ki oruç tutabildim. Maşallah. 14 yaşımdan istemiştim ama hiç tutabilmemiştim. E, bu gü bu gü günden e, daha doğrusu bu ilden başlamışam değil. Allah, Allah, kabul Allah eylesin, razı olsun. Maşallah. Sizə təşəkkür edir Yaşar mərim. Çox sağ ol. Allah razı olsun. Allah, Allah şükürlər olsun. Allahın salamı olsun sizə. Yaşar müəllimin sayəsində maariflənirik. Sizin vasitənizlə anama demək istəyirəm ki, Allah orucunu qəbul eləsin Qumru xanım. Amin. Biz də dədik. Amin. Allah ibadətlərinizi qəbul eləsin. Hər gün 8000 dəfə əstağfurullah. Ayrı-ayrılıqda digər zikirlərə edirəm. Maşallah. Hı, maşallah. Bilmək istirdim ki, mən Quran oxumağı yeni öyrəmişəm və gündəlik 10-15 ay oxuya bilirəm. Quranı belə az-az oxumaq günahdırmı? Günah deyil, əksinə savabdır. <laughs> Quran oxumaq niyə günah olsun ki, bacardığın qədər oxuyursan, sən hələ maşallah oxuma öyrənmişəm Allah razı olsun. Hı. Süb namazına kimi oyaq oluram, zikr edib gecə namazı qılıram. Gecə namazını yatmayıb qılmaq olar mı? Gecə namazını bəli, yatmayıb qılmaq da olar. Bəzən də Hı. deyirlər ki, gecə namaz qılmaq üçün mütləq yatmamalısan. Yo, mütləq belə bir şey yoxdur, yo. Yəni yatıb da dura bilərsən. Məsələn, deyək, deyək ki, insan var deyək, məsəl üçün indi Ramazan ayı idi və axdakı yuxum gəlmir. Namaz qılmaq istəyirəm, nə gözəldir. Mhm. E, salam olsun sizlərə. Allah orucunuzu qəbul eləsin. Boynunda e, cənabət qusulu yoxdursa, yenə də cənabət qusul alınmalıdırmı? Yoxdursa niyə alır? Hı -hı. Yoxdursa ehtiyac yoxdur mənimə. Ehtiyac yoxdur. Oruç tutan şəxs üzünü yuya bilməz. Əlindən başqa heç bir yerinə su dəyməməlidir. Bu doğrudurmu? Yox, yanlışdır. Niyə üzünü yuya bilməz? Oruç tutansaq, e, e, yuyuna da bilər ən ağız burununda su alır, onsuzdakı dəstəmə azalanda ağzı bununla su almaqaldı. Üzünü də yuya bilər. Peyğəmbərimiz salləmsin isti olanda hətta sərinləmək üçün başından su tökərdi. Hı -hı. Yəni bizim zamanımızda biz elə yerdə yaşayırıq ki, soyuq da havalar, gözəl də isti ölkələrdə olan insanlar çox daha çox ço əziyyət çəkirlər. Hı -hı. Amma ki isti, soyuq olca fərqi yoxdur. Yəni yuyunmaq, duş almaq o E, orucu batıl etmir o. Orada hiçbir orucu batıl eden bir şey yoktu. Sen yuyunursan su içmiyorsun ki. Anam yoksunda ancak pis yuxular görür. Uşaqlarına nesi olur ya uşaklarının başına pis iş gelir. E, ona göre de bizi harasa gitmeye koymur. Bütün günü korkur. <laughs> e, atası anası kaynatası rahmete gidip onlar da yoksundan çıkmır. Allah rəhmət eləsin. Anaya demək lazımdır ki, birinci ə, yuxuya görə narahat olma. Birinci yuxuya görə hökm çıxmaz. Yəni dinimizdə belədir, yuxu gözəl, yaxşı yuxu Allah tərəfindən bir nemətdir. Heç yuxunu danışmayın. Baxın, Peyğəmbərimiz sallallahu təvəssəli sə sünnəsini əməl edək. Nədir? Yatmamışdan əvvəl İhlas, Fələq, Nas surələrini oxumaq lazımdır. Yatmamışdan əvvəl zikr etmək lazımdır. Və bir də əsas, pis yuxu gördün, o yuxunu yozma. Demək ki, Allahım bu yuxunun şərindən sənə sığınıram, heç bir şey baş verməsin. Yaşar mənim belə bir sual verir ki, əsləmək namazı durmu? Yox, pozmur. Mhm. Allah sizdən razı olsun. Ha. Maraqlı sualları var ard-arda. Əgər bir insan su yoluna, yəni bağışlayın üzr istəyirəm, yəni tualetə gedərkən üstünə sıçrasa, qüsul təzələnməlidirmi? Yox, qüsul təzələnmir. Hara düşübsə, görürsə, həmin yeri su ilə əli ilə yuması kifayətdir. Aha. Ona görə qüsülə ehtiyac yoxdur ki. Aha. E Ben işte ele bir iş de işte ki orada namaz kılmak mümkün olmur. E, ne edebilirim? Gelip iki gün evde de iki gün işte Sonra gelip iki günün gazasını evde kılır. Bu ne derecede doğrudur? Yani ele bir iş ben, ben tasavvur edemiyorum ki öyle bir şey olsun ki orada namaz kılmak olmasın. Yani, namaz kılma, saatten vaxt lazım değil ki namaz kılma. Namaz hmm. kılma, yani, her namaza 5 dakika vaktin lazımdır. Çalış oh. namazları vakti vaktine kıl, gazaya saxlama. Valla, devlet başçımız da sağ olsun. Yani bizim e, her zaman için, dinimiz için gözellikler yaratmıştır. Yani ben anlamadım, hansı iş yerinde siz kılabilirsiniz bunu? Allah rahatlaştırsın. Bəli, amin inşallah. E, Allah sizden razı olsun, e, uzun ömürlü olsun inşallah velişiniz. Ben namaz Aha. kılırım. Benim namazımın vaktinde bacım mənə vurur, bacım kızı zem vurur, kızım namaza söz deyir. Ben de namazdan sonra əsəbləş ağzından çıkan onlara deyirəm. Yo yo demeyin. E, zem vururlar vursunlar. Siz telefonu kaldırmıyorsunuz ki zem vursunlar da ne olacak ki? Siz telefonun sesini alın namaz kılığında eşitmeyeceksiniz. Çok güzel. Ay, e, akşamınız hayırlı olsun. Allah sizlerden razı olsun deyir. <laughs> Ramazanınız mübarek olsun. <laughs> Qurani-Kərimik proqramlardan oxumaq nə qədər doğrudur? Proqramlar, yəni qəssedi telefondan oxumaq. Telefondakı yəni. proqramlar. Eyvət, məs oxusun. Mhm. Oruclu olanda baş ağrılarım olur, amma dözürəm. Ozmuran. Deyirlər ki, belə oruç tutmaq günahdır. Yox, günah deyil elə el, oruç tutmaq. Əgər məsəl çox şiddətli ağrılar varsa, Hı -hı. açıb e, həmin günün qəzasını tuta bilərsiz və yaxud da ki, e, antibiotik iynədən istifadə edə bilərsiz, ağrı kəsici istifadə eləyə bilərsiniz. Amma dözürsünüzsə bu günah deyil, amma ki özünüzə əziyyət verməyin. Əgər pis dərəcədədirsə, yəni baş ağrısı müxtəlifdir insanda ola bilər baş ağrısı hər kəs olur Ramazanda olur, qeyramazanda olur. Əgər çox ağırdırsa, dözülməz vəziyyətdədirsə, həmin günün qəzasını tuta bilərsiniz sonra. Ama yok. Yüngüldüse keçirir size tutun. Veya da ağrı kesici iğne de vurdura bilersin, Orucu pozmur ağrı kesici iğne. Kadının yoldaşına razılık olmadan oruç tutması ne derecede düzgündür? Ramazan orucunda icazə yok. Ramazan orucu Allah'ın əmridir. Kadının erinden icazə almalıdır. Diğer vaxtlarda müstehab oruclarda. Hmm. Diye haftanın birinci, dördüncü günü orucu, şevval ayında tutulan oruç, veya şaban ayında tutulan oruç. Onlarda da icazə almalıdır. Orada bəli, onlar oh, almalıdır. Belki eri icazə vermiyor, işi var, filandır, falan işi göreceği filandır. Hmm. Ama Ramazan orucu, Ramazan orucu vacibdir. Hı, anladım. 7 ildir ailəliyəm, 4 uşağımı yarımçıq itirmişəm. Çox vaxt deyirəm Allahdan gələn xeyirdir, xeyirli deyilmiş ki, indi aldı. Amma bəzən də ürəyimdə pis oluram, şikayətlər edirəm, isyan edirəm. Olmaz isyan edə bilmək. Bu mənim üçün nə qədər günahdır. İndi hamiləyəm, həkim deyib yenə itirmə təhlükəsi var. Dualar edirəm, ən çox hansı zikirləri edim? Ən çox baxın bu bu gün dediyimiz bu, Ya əzəlcəli və likram. Bunu dilinizden düşürmüyor. Ya zel celal sabah da güzel bir zikirde tokunacak. Bizim bu Ramazan başlayandan dediğimiz bütün zikirleri bunu dine, bunu dine, bunu dine, muhtelif dene ki insan yorulmaz. Çünkü bir zikir insan daimi diyende bazen unudur, bazen yorulur. Bir defa la havle wala billah sonra subhanallah ve hamdih subhanallah ya zel celal ve ikram muhtelif muhtelif. Ama böyle durumda en çok da bu ya zel celal ikram əiz e, əzəmət sahibi, ey səhabət sahibi deyərək bu zikri dilinizdən düşürmürsünüz. Oğlumun artıq 12 yaşı var. Bilirəm oruc onu artıq vacibdir, amma problem yaşayıram. Sual verir mənə, sabah tutmaya bilərəm, mədə ağrıyır. Bir gün tutmayım da sona qəzası nə olur? Yox, 12 yaş indi həddi buluğ insana görə dəyişir. Həddi buluğ 12 yaş, bəlkə həddi buluğa çatmır. Həddibuluq valideynlər birilər, evladları nə zaman həddibuluğa çatır? Hə. Ona görə də həddibuluq 12 yaş o deməkdir ki, həddibuluq vəkə həddibuluğa çatmayıb. Təbəimizə şükürlər olsun. Bəli, belə davam edək. Duaların ən gözəl vaxtlarıdır. Uca Allah atına bütün dualarımızı qəbul eləsin. Amin inşallah. 7 dəqiqəmiz var hardasa azana. E, Xahiş edirəm cavab verin. Allah namazınızı, orucunuzu qəbul etsin. Amin. Mən boşanmışam, 2 ildir rəsmi boşanma var, amma kəbimin pozulmuyor. Dəirlər onu qarşı tərəf pozmalıdır. Bu nə qədər doğrudur? Yazan xanımdır. Ə rəsmi boşanıblarsa boşanmış sayılırlar. Allah tutduğunuz sözü qəbul eləsin. Amin. Bir xanım namaz qılmaq istir, amma diz ağrısından əziyyət çəkir. Yəni dizini qatlaya bilmir. Belə vəziyyətdə nə qoyur? Oturan yerdə qılar. Oturan yerdə qılmaq çox rahatdır. Bunu çox soruşurlar, dinləyəcəyəmiz. Əsasən də ki, yaşlı xanımlar soruşurlar. Oturan yerdə necə qılırıq? Yəni Aha. oturan yerdə hər hansısa bir divanda əyləşmiş, əyləşmə və ya hər hansı bir Allahu Əkbər deyib namaza başladınız. Bir az əyilirsiz. Olurs sizin üçün ruku, ondan da biraz aşağı əyilirsiz, o da olur səcdə. Otuna yerdə. Hı -hı. Çünki dinimiz çox rahatdır. Yəni əgər diziniz ağrıyır, gedə bilmirsinizsə, otura yadı qurun. Heç narahat olmayın. Mənə nifrət edən insanla necə rəftar etməliyəm? siz gözəl nəfərlə rəftarlar rəftar edin, rəftarla etməyə çalışın. Hə. Davam edirik. Ə, salam yaşar müəllim. Peyğəmbərimiz sallallahu əleyhi və səlləmdən səbəb. Digər peyğəmbərlərə salavat göndərə bilirikmi? Peyğəmbərlərin adı çəkiləndə bəli. Məsəl üçün bir var ki, salavat zikri ona toxunacaq inşallah. Peyğəmbərimizə xüsusidir. Peyğəm peyğəmbərimizə salavat zikri eləyəndə onun içərisinə əhl-i beyt də gedir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Ona sabah toxunacaq inşallah elə 4-cü gün. Yəni o salavatın önəmi həqiqətən hə. duaların qəbul olunmasında peyğəmbərimiz sallallahu hayatına toxunacaq inşallah. Ama diğer peygamberlerin, biz salavat zikrini her zaman edelim. Misal için yol gedende veya adı çekilende, adı çekildi çekilmedi, Allahümme salli ala Muhammed, ve ala Muhammed veya sallallahu aleyhi ve sallam, hansı formasını biliriz. Ama diğer peygamberlerin adı çekilende deyirsən ki, aleyhimus salatu ve sellem Allah'ın salamı, ve salavatı onların üzerine olsun. Adları çekilende, ya ki bir hadis oxudun, kitab oxudun, adları gelende deyirsən onu bəli. Bir sual yazıb 9501 xahiş edirəm Yaşar müəllimin şəxsi WhatsApp nömrəsinə yazın bu sualı. 055 204 10 33. 055 204 10 33. Sonu 33-dür. Salamu alekum deyir. 15 yaşım var və yetiməm. Mən çox həssasam. Daim uşaqlıqdan bəri məni tez-tez ağcıyır boş yerə. Qəhərlənirəm, gözlərimdə olur. Ya səbir deyib keçirəm həmen amma bunun üçün başqa zikir var mı ki, məni ağcılamasın? biz bu vəriştimizdə dediyimiz bütün zikrləri edin. Əsasən səbirli olun. Allah çoxlu dualar eləyin. Yəni düzdür, əsəbləşdirmək düzgün deyil. Özdəki belə bir yetim böyüyən kimisə əsəbləşdirməyin. Allah onların dayısına insaf versin. Yəni gözəl muamələmək lazımdır. Çünki Quran-ı Kərimdə bir şey düşünün ki, qısa bir söz yəni yetimləri incitmə olmaz. Çünki yetimlərin yetimlərin atası kimdir? Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Peyğəmbər əsasən yetim böyüyüb. Ona görə də ki bir insan yetim olar kən üzülmə. Sənin Rəsulun da yetim böyüyüb. Həm də həm atasız, həm anasız. Ona görə də Peyğəmbərimiz də yetimləri çox sevərdi. Yetimləri xüsusi önəm verirdi. Hətta buyuruq peyğəmbər sallam ki, yetimlə yetmə baxanla mən cənnətdə beləyəm və iki barmağını göstərdi. Yəni düşünün baş barmağımla orta barmağı nə qədər yaxındısa bir-birinə dedi ki, yetimə yardım edən, yetimin başına sığal çəkən, yetimin himayəsindən duran, ona əl tutanla deyə cənnətdə mən də beləyəm. İki barmağını göstərdi. Yəni o qədər mənə yaxın olacaq cənnətdə amka yetimə incitmək olmaz. Səbir versin Allah təala. Özü də səbirli olsun. Allah çoxlu dualar etsin. Mhm, inşallah. Salam. Allah oruc və ibadətlərinizi qəbul eləsin. Unuduram, gündə bir neçə dəfə yemeyin dadına baxıram. Dadına, yəni dadına baxır, necə yeyir, yoxsa ancaq dadına baxır? Baxır, işte, onu bilmirəm. Hə, əgər qadın yemək bişirəndə, məsələn, qadın yemək bişirəndə duzsuz bişirse problem, duzlu bişirse yeah. hiç kim yemeyecek. Ona göre de oruçlu halda diline vurup yemeğin tadına bakabilir. Yani duzlu olup olmamasına, mm hmm. şartıyla. Mm -hmm. Onu kestedirse orucu batıl değil. Mm -hmm. Ama birden diye ki, unudarak tadına da bakır, yeyirse unudur. Mm -hmm. Doğrudan da unudursa yine orucu batıl değil. Çünkü buyuruyor Peygamberimiz sallallahu aleyhi ve sellem, kim unudarak yeyip içerse, orucuna devam etsin. Yani bunu artık siz özünüz bilirsiniz. Unutursuz ya yok. Özü bilir ben. <laughs> Bütün namaz kılanların namazını, duasını, amin. orucunu Allah kabul etsin. Günahlarımızı bağışlasın. Ülkemizi tezlikle bu beladan uzak etsin inşallah. Ya, amin. Amin. Benim sualım caddunu batil etme için hansı duanı etmek lazımdır? O mövzuya tokunacağız. Çünkü bu kısa, bunu kısa izah edebilmerem. Bu mövzu çok güzel mevzu. Biz her yıl tokunuruz bu meselelere. Çünkü her yıl çalışıram ki yeni bir e, bu bunun müalicesinde al ...ölümlerin e, tətbiq ettiği... ümumiyyətlə hansılar var... ...bu yılda yeni bir şeyler onları wow, öğreneceğim inşallah... ...bu cadının batır olması için... ...hansı sureleri okusun... ...ve nece okusun... ...buna inşallah daha geniş... ...ileri günlerde yani verişlerim toxuna ...çünkü bunu çok soruşurlar... ...telefonda da bana çok yazırlar... ...çünkü bu esrimizin belasıdır... ...cadukarlığı, falçılığı... ...bu pis yola gidenler, şeytanlara tapanlar... onlara ibadet edeyenler... Onlarda ama korunmamızın çok güzel yolu var. Zikir, dua. İnşallah onu daha geniş toxunacağım inşallah. inşallah. Salam, geze geze dua etmək olar mı? Elbette ki olar. Altı buyur Kur'an-ı Kerim'de ki, onlar da ayak oturan yerde, uzanan yerde Allah'a zikir edirlər. Hatta uzanan yerde bile dua edebilirsin. Oturan yerde, uzanan yerde farkı yoktu. Dua, zikir, dilini dayandırma. Hacı deyir, namaz kılan bir şəxs oruç tutmaya bilər mi? Yo, namaz kılan bir şəxs, Yani oruç eğer tutabilirse, sağlamdırsa, Oruç tutmaq nədir? Vacibdənə tutmalıdır. Mən bu gün bir balaca özümdən çıxdım. Ağzımdan söyüş çıxdı, vay. Mənim orucum pozulmayıb ki. Yox, hə? yox, oruc pozulmayıb. Baxın, belə şeylər orucun səhv azıla bilər. Hə. O, onu insan özü bilir. Nəyə görə əsəbləşib, haqqı var, haqsızlığı var Allahla öz arasında. Oruç oruc, oruc batıl olmur. Orucun səhv azıla bilər, amma oruc batıl olmur. Oruca davam etsin. Eyni dinəcdir ki, bir də hədir, siqaret orucu pozur. Oruç əsnasında Siqaret çəkmək orucu pozur. Nəyə görə? Bax, oruc əsnasındadır. Bu yeməyə qədər yeyir. Yəni. Bəli, yəni Hı -hı. süb namaz, yəni oruc başladı, imsak deyil, oruc başladı Hı -hı. ta axşam əzanına kimi Hı -hı. o arada necə yeymə içməy olmazsa, Hı -hı. deməli siqaret də olmaz, qəlyan da olmaz. Hı -hı. Ya səmam məhəttə. Suzluq getdi, damarlar islandı, Allahın izniylə səhabələr hasil oldu. Ey rəbbimiz, hər şey əhatə edən rəhmətinlə səndən diləyirik, bizləri bağışla. Rəbbimizə şükürlər olsun. Ya Zəlçəläl və İkram. Sən qüdrətlisən, müdriksən, sonsuz səxavət sahibi sən. Rəhmətindən bizə pay ver, günahlarımızı əfvelə, əzabından qoru bizi. Ya Zəlçəläl və İkram. Sən iman gətirənlərə, təqvalı olanlara, səbirli davlananlara içindən çaylar axan cənnətlər vəd etmişsən bizə sənə iman gətirdiyi, sənə təslim oldu, bizi haqq yolundan azanlardan etmə ya əzəlceləli vəlikram dünya nemətləri gəldi gedərdi. Dünya həyatının naz nemətlərinə uyub axirəti unudan kəslərdən etmə bizi ya əzəlceləli vəlikram biz səndən əbədi həyatın bütün gözəlliklərini istəyirik. Sənin nemətləri saymağa başlasaq sonuna gəlib çıxa bilmərik. Sən davamlı mülkün sahibi sən ya məlikül mulk Ya Zeljalal wal ikram sen istədinə nemətini verir, istədiyindən alırsan, istədiyini ucaldır, istədiyini zəllədirsən, bizləri ziyanə uğrayanlardan etmə. Ya Zeljalal wal ikram bir qapını sən açarsansansa, onu da heç kəs bağlaya bilməz. Bir qapını sən bağlayarsansansa, onu heç kəs açıb bilməz. Lütfünlə aç bərəkət, rəhmət, bol ruzi, məğfirət qapılarını üzümüzə, bizləri köməksiz buraxma. Biz acizik. Sən hər şeyə qadirsən, ya qadir. Ya Zeljalal wal ikram bizləri imanlı vicdanlı, əxlaqlı, bolruzli, sağlam və xoşbəx elə, yəzəlgələrli və ikram, bizləri valideynlərinə qarşı mərhəban davranan, qohumluq əlaqələrini qoruyan, yaxşılıq edən kəslərdən elə, dünyasını dəyişmiş yaxınlarımızın yerini cənnət elə, qəbrlərini nurla doldur, əməl dəftərlərini sağ tərəfindən verilənlərdən elə, yəzəlgələrli və ikram, sənə muhtac qul kimi sənə yalvarırıq, sənə təslim oldu, sənə döndü, günahları bağışlayan və qullarını ən çox sevən sən sən, bizi əff elə, sənin qəzəbinə hesab olan hər xırda günahımıza görə tövbə edirik. Tövbələrimizi qəbul elə ya rahim ya təvvab, ya zalal və ikram. Sən bizləri cənnətdə ağaclar altında kölgələnən kövsər hovzunun suyundan içən kəslərindən elə, bizi atanamızı, qardaş bacılarımızı və bütün möminləri hesab günündə bağışla, hesabımızı asanlaşdır, əməl dəftərlərini sağ tərəfdən alan kəslərdən elə, bizi təqvalı elə, haqq yoluna yönəltdikdən sonra azanlardan etmə bizi sən bizi müsəlman etməyə şərəfləndirdin sənə sonsuz həmdi sənəllər olsun səndən çox razıyıq bizə verdiyin həyatı səni almaqla keçir və sənə mömin kimi qovuşanlardan edib bizləri ya əzəl cəlel və ikram evimizə bərəkət qəlbimizə sevgi xəstələrimizə şəfa subay gənclərimizə gözəl ailə qurmağa nəsib elə ya əzəl cəlel və ikram dilimizdən dualarımızı şükürlərimizi əksitmə ya əzəl cəlel və ikram acizliyimizi etiraf edərək günahlarımızı etiraf edər qapına gəldik sən bizi qəbul etməsən Kim bizi acıyar ki, sən bizlərə rəhmet qapılarını aç və ömrümüzün sonuna kimi xoşbəx olanlardan olaq. Sənin sevgindən məhrum etmə bizləri. Sənə gözəl sonduqla qovuşanlardan bizləri. Ya əzəlcələr və ikram, sən bizim bu gözəl vətənimizi qoru, dövlətçiliyimizi qoru. Üç rəngli bayrağımız həmişə yüksəkliklərdə dalğalansın. Əminamallığımız, sabitliyimiz, müstəqilliyimiz daimi olsun. Ölkəmizin birliyi, bərabərliyinə qarşı uzanan əlləri sən qır Ölkəmizi məkər düşmənlərinin hilələrindən qoru. Bu gözəl vətənimizə qarşı hilə quranların hilələrini boşa çıxar. Ya Rəbb-ül-aləmin, ölkəmizin əminə mal olduğu, sabitliyi, güclü dövlət olması üçün öz əməyini və bacanını sərf edən ölkə rəhbərimiz İlham Əliyev cənablarını qoru, işlərini müvəffəq elə, uzun ömürlər bəxş elə. Ey Rəbbimiz, vətənimizin kəşində duran əskər və zabitlərimizi qoru, onlara güc ver, qüvvət ver, sağ-salamat ailələrinə qoşdur. Ey Rəbbimiz, Bu gözəl vətənimiz üçün öz biliyini, bacarığını sərf etmiş mərhum ümummillidərimiz Heydər Əliyevin qəbrini nurla doldur, ruhunu şad elə, qəni-qəni rəhmət elə ey Rəbbimiz. Bu Ramazan ayında süfrələr açanlar, Ramazan ayında kasıblara, imkansızlara, xəstələrə yardım edənlərin Allahım mal dövlətlərini bərəkətlə, övladlarını da özləri kimi xeyirli, bol ruzre ilə, həyatın bütün gözəlliklərini onlara bəxş eylə ey Rəbbimiz, Yəzəl Cəlâl və İkrâm. Sən buyurdun ki, dua edin, biz də dua etdik. Duanıza cavab verim deyəsən buyurdun. Biz də əllərimizi sənə açmışıq. Səndən istəyirik ya Mucib bütün dualarımızı kabul etmekle bu güzel gecede biz mühtajları sevindir. Amin.